Tarixi qələbəmiz iqtisadi inkişaf planlarına yenidən baxmaq və bu inkişafı Qarabağda da tətbiq etmə imkanı yaradıb. Bu baxımdan sahibkarlara yenidən imkanlar yaradılmalıdır. Postpandemiya dövründə vergi sistemi konferansında çıxış edən iqtisadiyyat naziri Mikhail Cabbarov bildirdi ki, yeni addımlar iş yerlərinin yaradılmasına təkan verəcək. Qısası nazir hesab edir ki, orta sahibkarlıqla məşğul olanların əl qolu açılmalıdır. Xüsusilə kiçik və orta sahibkarların imkanları daha da genişlənməlidir. Belə demək olarsa, əl qolu tam şəkildə açılmalıdır və kiçik orta biznesin ÜDM-in formalaşmasında dominant mövqeyinə nail olunması nəzərdə tutulur. KOB-ların dövlət satın almalarında iştirakın təşviq edilməli, onların dövlət sifarişlərinə daha çox cəlb edilməlidir. Haqsız rəqabətə yol açan hallara son qoyulmalıdır. Bunun üçün zəruri institusional islahatlar və yeni qanunvericilik təşəbbüsləri həyata keçiriləcək. Nazirin sözlərinə görə dövlətin də yanaşması belədir ki, təşviq mexanizmlərinin iqtisadi səmərəsi artırılmalıdır. Bunun nəticəsində də vergi siyasətinə üstünlük veriləcək. Mikhail Cabbarov onu da əlavə etdi ki, bir sıra dövlət şirkətlərinin bugünkü fəaliyyəti günün tələblərinə uyğun deyil. Bir sıra hallarda idarə etmənin effektivliyi aşağıdır. Fəaliyyət sahələri, şirkətlərin xərcləri, tender prosedurları sahələrində şəffaflıq tam təmin edilməyib. Büdcə gəlirlərinin formalaşmasında mühüm rol oynamalı olduğu halda bir çox hallarda zərərlə çalışırlar. Və bu sahədə ciddi islahatlar artıq həyata keçirilir. Dövlət şirkətlərinin effektivliyinin artırılması, onların ciddi bazar dəyərinə nail olunmasına gətirib çıxarmalıdır. Nazirin sözlərinə görə pandemiya səbəbindən 2020-ci ildə Azərbaycanın ümumdaxili məhsulu 4,3% azalıb. Lakin dövlət başçısının tapşırığı ilə milli iqtisadiyyata və sahibkarlara dəstək verildi. Xüsusən enerji resurslarının ixrac payı yüksək olan ölkələrin iqtisadiyyatına müəyyən təzyiqlərə səbəb olub və Azərbaycanın OPEC Plus razılaşması çərçivəsində neft hasilatını azaldıb, azaltmaq öhdəliyi götürüb və bu öhdəliyin yerinə yetirilməsi bəlli bir iqtisadi itkilər hesabına başa gəlib. Ötən il ərzində sahibkarlara 358 milyon manatdan çox birbaşa maliyyə dəstəyi göstərildi. 115 milyon manat həcmində vergi güzəştləri paketi təqdim edildi. 170 milyon manata yaxın dövlət zəmanətli kredit ayrıldı. Mikhail Cabbarov onu da əlavə etdi ki, uzun müddətli dövrdə dayanıqlı iqtisadi artıma nail olmaq üçün postpandemiya dövründə sahibkarlıq subyektlərinin qısa müddətdə iqtisadi aktivliyi, gəlirləri və bazarda istehlakı əvvəlki səviyyəyə qaytarmaq üçün tədbirlər görüləcək.